Dövlət Turizm Agentliyi tərəfindən işğaldan azad edilmiş Şuşanın gəzməli görməli yerləri haqqında video çarx hazırlanıb. Çarxda Şuşanın gəzməli görməli yerləri o cümlədən tarixi qalası, şair, istedadlı rəssam və xeyriyyəçi Xan qızı Xuşudbanı Natavanın evi, Şuşa şəhərinin mərkəzi meydanında inşa edilmiş Yuxarı Gövhər Ağa Məscidi, mərkəzdən 150 metr məsafədə yerləşən Aşağı Gövhər Ağa Məscidi, Daşaltı dərəsindəki Çətir Şəlaləsi, 18-ci əsrdə bir əkinçi tərəfindən aşkarlanan İsa Bulağı, Cıdır yarışlarının təşkil edildiyi və Novruz bayramlarının keçirildiyi Cıdır düzü haqqında məlumatlar təqdim olunub.